Salam. Dəyərli izləyiciləri hər birinizi salamlayıram. Sizinlə mən siyasət bloqer Orxan Ağayevəm. Bu videoda İlham Əliyevin əzlablığından, xəyanətindən danışacağam. Sol ola bilər ki, niyə belə fikirləşirsən ki, İlham Əliyev əzlabdır, İlham Əliyev xəyanətçidir. İlham Əliyev ona görə xəyanətçidir ki, Qarabağı almadı. Qarabağı ruslara, ermənilərə bəxşiş verdi. İlham Əliyev Azərbaycanda bu günləri qazilərimizi heçə sayır. İlham Əliyev ancaq şəkil çəktirməklə öz pafsdı çıxışları ilə və dünyaya göstərmək istəyir ki, İlham Əliyev Qarabağı azad edib. Yəqin İlham Əliyev Qarabağın harda olduğunu yəqin ki, bilmir. Bilsəydi, yəni Qarabağ bu günləri Ruslan Ermənildədir. Amma arxada lövhədə yazılıb ki, Qarabağ Azərbaycandır. Mən də bilirəm, Qarabağ Azərbaycandır. Bütün Azərbaycanlılar bilir ki, Qarabağ Azərbaycanın ayrılmaz hissəsidir. Bəs görəsən Bütünlər Xankənd, Xocavənd, Ağdərə və ən əsası qan yaddaşımız Xocalı nəyə görə rusunun ermənininin taptağı altındadır? İlham Əliyev. Sən bu günləri Qəlimətler Parkı açmısan və bu parka giriş 2 AZN-dir, 2 manatdır. Və bu güya bura girən şəxslər, bura girən insanlar, o 2 AZN hamısı yaşat fonduna gedir və qazilərimizə yardım olunur. İlham Əliyev: Nə görə xalqdan pul yığıb qaziləri müalicə edirsən? Sənin məğər pulun yoxdur? Bəlkə də sənin xanımının pulu yoxdur. Bəlkə də sənin qızlarının pulu yoxdur. Bu xalqı yidiniz, taladınız. Azərbaycanın sərvətini Londona daşıdınız, İsveçriyə daşıdınız, Amerikaya, Kanadaya Hə? Başım sərt danışıram. İlham Əliyev, nəyə görə büllər büdcə boşdur? Nəyə görə büllər sənin nazirlərin, deputatların, icra başçıların ölkəni yib talamaqdadır? Və bu günləri hansı ki Azad Rəhimov İdman Naziri alkaş Azərbaycan xalqının pulları ilə bülləri Amərikada özünü müalicə elətdirir. Elmar Vəliyev Gəncənin keçmiş icra başçısı. Hansı ki Gəncədə məscidlərimizi qadağa qoymuşdu ki, orada azan səsi gəlməsin. Nəyə görə onu İsrailə yola saldınız? Küllü miqdarda ona pul yatırma elədiniz ki, o heç olmasa həyatda qalsın. Bəs bu qədər oğurluq, bu qədər sərvəti talama? Bəs Hansı üzlə bu günləri xalqa sən müraciət eləyirsən və sən bu günləri özünü prezident sayırsan. Olar mı? Mənə açıqlama verəsən. Mən istəyirəm ki izləyicilərimizə bir video izlədim. Bu videoda görəcəyiniz qazi əsl azərbaycanlıları şoka saldı. Gəlin bir yerdə izləyək, sonram isə davam edək. Buyurun, izləyin. Qəlibətlər parkına gəldik. Halbuki bəzi şəxslər Qəlibətlər parkına buraxılsa da, biz qazilərə bu gün də dəyər qiymət vermədiyimiz üçün Qəlibətlər parkına bizi buraxmadılar. Xanım prezidentimizə də ki, öz təşəkkürümüzü bildiririk ki, bu günkü gündə qazilərə dəyər qiymət verilir. Çox sağ olunlar. Allah razı olsun. Həmən texnikanda bilin ki ye pushtanın biləyə qətran oğlanı bilə bilərəm. Buçuğuna qazıyam aldı çıxmamı bıraq. Elə elə çox sağ olun. Qəmrə qəlmətlər, parton rəhbərliyinə öz təşəkkürümü bildirirəm ki bu günkü günə biz sahib və müftədələrlə tamam oldu. Çox sağ olun. Yəqin ki qazinin çıxışını izlədiniz. İlham Əliyev. Əgər şəhid ailələrinə qazilərinə bu günləri həman bu qəlimətlər parkına giriş pulsuzdusa nəyə görə qazidən ödəniş tələb eləyiblər ki, 2 manatını ver, gir qəlimətlər parkına. Bəs bu oğlanların sayəsində bu günlərisiz qəlimətlər parkı yaratmısınız. Ermənilərin texnikalarını bu günləri Azərbaycan xalqına və sabah Azərbaycana gələn turistlərə nümayiş etdirəcəksiniz. Necə olur ki, bu tarix yazan oğulları silirsiniz, bir yerə qoyursunuz və bu tarixi guya sənin kimi dezertivlər yazıb. Hansı ki, sən hərbi xidmətdə olmamısan, hansı ki, sən ön cəfpədə xidmət edə bilmemişsən. Bəs necə olur, ki, sən hər şeydə öz adını yazdırmalısan. Sən öz evladını müharibə vaxtı hara qaçırdıb qızzətmişdin? Bizə bunun hesabatını verə bilərsənmi? Ya sənin nazirlərin, deputatların, icra başçıları hara evlarlarını gizlətmişdilər, dütmüşdilər el dilində desək? Hə? Bu günləri çıxmısınız. Bu kişilərin hesabına kişilənirsiniz bütünlər bu kişilərin haqqını nəqər Azərbaycanda vermirsiniz. Aylham Əliyev, nə qədər bu xalqa zülm etməyə fikrim var. Nə qədər bu xalqın haqqlarını yemək, tapdalamaq fikrim var. Nə qədər bu xalqın azad sözünü əlindən almaq fikrim var. Nə qədər çəkəcək sənin bu hakimiyyətin. Bilirsən nə qədər çəkəcək? Mən sənə deyim. Hava ki Azərbaycan xalqı bir olacaq hamı bir yerdə birləşəcək və ayağa qalxacaq və sənin isteyfanı tələb elədəcəklər. Bu günləri hər bir Azərbaycanlı bilməlidir ki, bu rejimin tək bir gediş yolu var. Azərbaycanda insanlar meydanlara çıxmalıdır. Azadlığımız meydanlardan keçir. Və İlham Əliyev kimi diktatorların ağqibəti Azərbaycanın həbsxanaları olacaq və onun eləcə də ailəsinin məmurlarının hamısının yeri Azərbaycan həbsxanasıdır. İlham Əliyev bu günləri Əfqan Sadıqovu şərlətdirərək səhər saldıb. Əfqan Sadıqov bu günləri 66 gündür ki aclıq edir və insan Kom gazetinə düşüb və insanı bunlar gör hansı həddə çatdırıblar ki, azad jurnalist ölüm aclığına gedib. İlham Əliyev isə dünyaya demokratiyadan dan vurur. İlham Əliyev demokrat olan insan. Heç Azərbaycanda siyasi məhbusu ola bilərmi? özünü demokrat sayan insan bügünləri hansız əskərlərin dəbilqəsinin yanında şəkil çəkdirərmi bu ayıbdır sən bügünləri azərbaycan xalqına ən pis nümunəsən sən azərbaycan xalqını yiyib talamağın azmış kimi bügünləri öz oğlunu hərbi xidmətdən yayındırmısan, amma az qala ki öz oğluna milli qəhrəman adı verəsən. Çünki siz həmişə belənsn olmuşsunuz. Siz kasıbın balasını güllə qabağına verib onun cəsədinin altında gizlələnərlər olmuşsunuz. Nə var, nə var ki, bircə öz hakimiyyətiniz ayaq üstündə qalsın və bu günləri Azərbaycan hakimiyyəti polis gücünə ayağıdadır. Lori dildədisək, Killer vilayət Eyvazovun. Çünki bu Killer Əli çox qanlara batıb. Bu bir cinayətkardır və bu günləri polis orqanlarının da rəisi Məs vilayət Eyvazovdur. Heç bir Azərbaycan polisindən mərhəmmət gözləməyin. Çünki İlham Əliyev o vəzifəyə bu kişiləri onun üçün təyin eliyib ki, Azərbaycan xalqı ilə divan tutsunlar. Azərbaycan xalqını bacardıqsa, gözünü qorxussunlar, əslinlər tapdalasınlar. Baxın, bu günlər İlham Əliyevə etiraz edən vətəndaşlar Prezident administrasiyasının qabağında etiraz aksiyası edə bilərmi? Xeyr. Çünki birbaşa İlham Əliyevin göstərişidir ki, bir dənə vətəndaş prezident administrasiyasının qarşısında aksiya edə bilməz. Və bilirsiniz ki, əsir düşən ya itkin düşən askerlərimizin valideynləri prezident administrasiyasına gələrək orada etiraz aksiyası elərdilər və polislər nə etdi? Şəhidin löyfəsini sındırdılar, ayaqlar altına atdılar. Çünki onlara belə tapşırıq verib. Siz bu xalqı əzməlisiniz. Siz şəhidinizi tapdallamalısınız. Bunu məğər dünya görmür mü? Bunu məğər düşmənimiz dediyimizlər görmürlərmi İlham Əliyev sən ən pis nümunəsən Azərbaycan xalqına və Azərbaycan xalqını dünyada ən pis təbliğ elətdirənlərdən birisən çünki sənin deputatların nazirlərin Avropadan gələn deputatlara nümayəndələrə otellərdə qız təklif eləyirlər, qız xırdalırlar. Papaqaranfilli ilə məşğuldular. Siz hökumət deyilsiniz. Siz Azərbaycan xalqının adına qara bir ləkəsiniz. Sünen TV kanalını izləyin, həqiqətləri bizdən öyrənin. İlham Əliyevsə Qarabağı ruslara satıb aylın Azərbaycanlılar aylın nə qədər bizi Suriye'nin gününe salmıyorlar. <laughs>